Xəyallar yoluyla gəlmişəm gülüm. Gəlmişəm görüşüm, sonra da gedim. Özün aç qapını, səsim gəlməsin. Qoy baxım gözünə, doyum tərk edim. Səs etsək ruhumuz narahat olar. Danışsaq sözlərin gücü yetərmi? Bu haqq sevdasının şahidiyik biz. Sevdamız görəsən sözlə bitərmi? Sarılaq, qoxlayaq bir-birimizə. Vücudlar sükuta dalsın bir anlıq. Sükutda qəribə işıq kimidir. Olsa da yanımız nə cür qaranlıq. Bu yuxu, bu xəyal, bu görüş anı, iki saf sevginin şahidi olsun. Hopsun havalara ətrimiz bizim. Bizə bu xəyaldan xatirə.